tümüyle ağlayan bir ülke. Azerbaycan. Azerbaycan şehirleriyle ve meydanlarıyla bir açık hava müzesi gibi. Köyleri bile birer mimarlık şaheseri. Ya insanları? Şiir seven, müzik seven, sanatkar ruhlu insanlar. Karıncayı incitmekten sakınan, sevgi dolu insanlar. Bıraksalar kendi hallerine, bir barış cenneti kurarlardı Güney Kafkasların bu şirin ülkesinde. Ama savaş canavarı bırakmıyor yakalarını. Köylerine, kentlerine, evlerine, bağlarına saldırıyor, yakıyor, yıkıyor, öldürüyor. Kadınlar, çocuklar, on binlerce katledilmiş masum insan. Kaçıp canını kurtarabilenler evsiz, barksız, ekmeksiz kalıyor, açlığın ve sefaletin kucağına düşüyor. 1 milyondan fazla insan evinden, yurdundan kovulmuş, köyleri, şehirleri yakılmış. Ne tarafa gitseniz, vahşetten kaçan insanların çadırları. Kimileri eski vagonlara sığınmış. Her gün yeni işgaller, yeni ölümler, yeni göçler. Ülkenin dörtte biri Ermeni işgali altında. Sanmayın ki ülkelerini savunmuyorlar. Savunmasalar bu kahramanlar ölür müydü? Savunmasalar 50 bin şehit verilir miydi? Savunuyorlar. Ama emperyalizme güç yetirmek kolay değil. Şehitlikler, şehitlikler, şehitlikler. Kilometrelerce uzayan şehitlikler. Nerede insan hakları? Nerede Birleşmiş Milletler? Nerede büyük ve uygar devletler? Bu anlamsız savaş nasıl çıktı? Kim istedi bu savaşı? Kimin çıkarına uygun? Kuşkusuz emperyalizmin. Çarlık Rusyası Ön Asya'ya uzanmak için Dağlık Karabağ'ı doğal bir kale gibi görmüş ve piyon olarak kullanmak istediği Ermenileri Karabağ'a zorla yerleştirmişti. 170 yıldan beri süren zorunlu iskanlara rağmen Azerbaycan toprağı olan Karabağ'da çoğunluk sağlanamamıştı. 1980'li yılların sonuna gelindiğinde Sovyetler Birliği'nde çözülme başladı. Azerbaycan'da da güçlü bir bağımsızlık iradesi ortaya çıktı. Rusya, Azerbaycan bağımsızlık hareketlerini baskı altında tutabilmek için Karabağ Ermenilerini silahlandırdı. 100 yıldan beri Ermeni terörünü Türklere karşı kullanan Rusya, tarihi oyununa yeniden başlamıştı. Karabağ ve Ermenistan'daki Rus birliklerinin silah depoları Ermeniler tarafından boşaltılıyordu. O an Mısır Rusların şeydi. Ermeni şey değildi. Ben onu 100% bilirim ki bizi bugüne koyan Ruslardı. Ermeni hansı ki getirdiği Ermeni'nin eline olan Ruslardı. Gece saat 11'de 366. polk ne ter muhasiriye alıpsa Kocalını. Hiçbir 366. halay Rus halaydı. O eski Kocalı'da cemaatı hamısın bütün Hasanabad deyirik. Oradan gelirler her taraftan cemaatı muhasiriye alıplar. Noragüv kendi deyirik. Bizimle Kocalı böyle konuşuk etti. O oradan bize baskın eli. Askeren oradan gelipti. Hasanabad oradan o 366. polk gelip her tarafta muhasiriye alıplar.
Türklər məhləsi deyirdik. Birinci onları yandırıblar, onları qırıblar. Ondan kəndin başından düşüblər ayağına atan. Mən özü meşə ilə gəlmişəm. Nə zulmuna gəlmişəm, mən bilirəm. Azərbaycanın başına gələn bu bəlanın böyük kökləri var. Bunun da başında müəyyən dairələr durur. Sovet dövləti dağıldıqdan sonra Rus imperiyası xalqları bir-birinə deməli qırdırır. Onlar istəsələr bu müharibə qutarar, lakin istəmirlər. Bizim davamız yalnız Qarabağ olaylarına bağlı dava deyil, Azərbaycan istiqlal davasıdır. Ondan sonra Azərlər qarşı soyqırım. Hangisi oldu? 20 Ocaq olayları. 1990 yılı olayları. Yani bunlar hep 19. yüzyıl başlayan bu yana kadar Azeriler hep istiklaline karşı, Azeriler istiklal davası savaşı giriştikleri andan hep Kafkasya'daki yalnız ve Ermenileri kullandılar veya Ruslar onlar ortaklaşa olarak bu istiklal savaşını yok etmek için böyle bir çabalarda bulundular ve son olarak da bu soykırımı tertiplediler. Ermenilere yardım eden sadece Ruslar değildi. Lübnan'dan, Beyrut'tan uçaklar Batı ülkelerinin modern silahlarını taşıyordu. Hatta depremden sonra insani yardım adı altında Ermenistan'a uçaklar dolusu silah gelmişti. Ermeni ordusu Fransız ve Amerikan yapımı modern silahlarla donatılmıştı. 1988-1990 yılları arasında Ermeni teröristleri Azerbaycan topraklarında olanca şiddetiyle kan döküyor, kadın ve çocukları, silahsız köylüleri vahşice öldürüyorlardı. Buna kimse ses çıkarmıyordu. Ama Karabağ'a silah taşıyan araçlar Azerbaycan polisi tarafından durdurulup arama yapıldığında yer yerinden oynuyor, bütün Batı ülkelerinin yayın organları bir ağızdan yaygarayı basıyordu. Zavallı Ermeniler ablukaya alındı diye. Ölenler Azerbaycan Türkleri, öldürenler Ermeni teröristlerdi. Ama bunu Batı medyasına söyletmek mümkün değildi. Donmuş, kemikleşmiş ön yargılarıyla konuşuyorlardı. Vahşi Ermeni terörünü görmezden geliyor, yüzyıldır ezberledikleri tek sloganı tekrarlamaktan bıkmıyorlardı. Zavallı Ermeniler. Bugün Azerbaycan'da 1 milyondan fazla evsiz, yurtsuz, sürgün yaşıyor. Köyleri, şehirleri Ermeniler tarafından yakılmış, yakalanan suçsuz insanlar vahşice öldürülmüş. Nerede o ünlü BBC, nerede ORTF, nerede Körfez Savaşı'nın ünlü şovmeni CNN? Biz yayınlıyoruz. İnanmazlarsa gelsinler, yerinde görsünler. Ben de orada yezinemle, kızımla çıkırdık meşede. Meşeyle gelirdik. Kendimizi yandırdılar onunla. Tüsküsü tepesinden çıkırdı. Bizi ne ter bombardımana tutmuşdularsa karda yağırdı. Soyuqlu günüdü. Bak bu balamdı, yezinəmi öldürdüler, kızımı öldürdüler ondan sonra. Nəvəmi öldürdüler, 3 dənə də balaca, bak bu 8 aylığıdır. Bizi də öldürürdüler, Əlif, oranım Əlif dənə zadın, hə, qamındəti, o bizi ölümdən qutardı. Yezinəmi yandırdılar, bağladılar ağaca, yandırdılar, diri diri. Dediler kim vətənin? Yuyurdu kızı, 9 yaşında bir kızı vardı, Ermeninin dizlerini kucakladı ki, Ermeni sen Allah benim anam öldü mü, sen atam öldü mü? Bəs bizi kim saxlasın? Dedi yeri yeri, dizinden böyle araladı, dedi yeri yeri, həyl eləyirəm ki, atanı qorsun, geçsin. Avtomat hərrədi ki, atasın bura, dedi, yalvardı başına dönüm, ay Erməni, qadan alım, atam öldü mü? Mamam ölüb, bacım ölüb, barım atam öldü mü? Tutub atağa nə inadılar? Əvvəlcə nə inadılar? Apardılar əskərinə. Əskərliyə. Ondan sonra? Ondan sonra apardılar, ağaca bağladılar. Ağaca bağladılar? Nə inadılar? Yandırdılar.
Sen Ermeniye dedin ki benim atama değmeyin. Neyin adı Ermeni? Ne dedi onda sana? Atanı tutan vakit anan şahit olmuştu. Ananı vurmuştular. Ermeninin sen neyin adın Ermeniye? Ne dedin? Kazancıl. Ermeniye ne dedin balası? Kızı araladı, atasını apardı, ağaca bağladı. Dedi ki denen yer Ermeninindi. O da dedi ben ölümden korkmuram. Yer Azerbaycanlınındı. Ya ölümden ötermen deyim ki yer Ermeninindi. Heyleden de dizinətdən benizini attı, ipişkanı verdi. Dedi seni yandırırıq. Denen ki yer Ermeninindi. Dedi yok. Yer Azerbaycanlınındı, Azerbaycanlınındı olacak. Kişi ölen de iyidinən ölen. Qayıtdılar ondan sonra kuşağı atan yandırdılar. Benizin attılar yandırdılar. Ağaca bağlı, kolları çataqlı, kıçaları çataqlı. Ortasından da məftinle bağlayıblar ağaca, bir yoğun ağaca. Dedi səni yandırırıq. Dene o kuşaqdan aşağın salamat qalsın. Ged o iş balanı saxt. Dedi ma lazım deyil. Ailəmi öldümüsən, kızımı öldümüsən. Da mənim yaşamam nədir ki gedəm yaşayam. Elə məni də öldü. Yer Azərbaycanlınıdır. Dəndə bıratan yandıdılar. Bircə qaldı üzü. Elə həylə dağaçda qaldı. Bax bu iki qız qalmışdı. Bu da mənim dalımda şəlləhliydi. 8 aylıq. Qızım öldüdülər. Dalından açdım. Şəllədim dalıma. Bunları da aldım yanıma gətdim. Əlif də qoymadı biz öldürələr. Bizi Əlif deməli erməni attıqcan Əlif irəli durdu. Erməninin başını qatdı. Biz yeri cırmaqlıya cırmaqlıya bax belə iməhliyə iməhliyə xəndəylə, kolla, dərəylə, təpəylə qaçışdıq. Bax bunu belə elədilər. Bizə belə zulüm hələ də var. Allah haqqı. Sizi məni yaradan o bir kişi haqqı. Hələ 2 ay mənim ayağımın tikanı, 2 ay mənim ayağımın zatları don atmışdı. Getmədi. Malıcə eləndi. Bu deyə bax, iki güllə yarası alıb. Qoy göstərim, az qoy. İki güllə yarası alıb, 4 yaşı var. 2 dənə güllə yarası alıb, bax. Topuğundan, bir də yanından. Qoy görüm, az. Bax, bu deyə, ha. Bax, görürsən. Hə, bax, buradan atıb bu da, ha. Buradan atıb, buradan çıxıb. 2 güllə yarası alıb, biri də bu deyə yanındadır. 2 güllə yarası alıbdır. Bunu şəlləmişəm. Bunu şəlləmişəm. Dalma bunu dalmışam qucağıma. Nə zulümlərlə gəlmişəm onu Allah bilir. Bax bizə erməni bu zulüm eləyibdir. İndi də valla qalmışam bir qoca arvadam. Heç kimim yoxdur. Nə ana var, nə bacı var. Bir qohum övladı yoxdur. Bir nəsildən bax bunlar qalıb. Oğlum da, gəlinim də. Heç bilmədim. Qırıldı, öldülər, qaldılar, girov düşdülər. 5 yetim yedəyimdədir. Gecədə 3 dəfə döyürdülər, gündüzdə 3 dəfə döyürdülər. Əllərin qoyubdular, qapının arasına qapını vurublar, barmaqların qırıblar. Qolun vurublar, qırıblar, cinağı bax belə yumru bitibdi. Nə zulümlə, nə zillətlə 2 ay orada qalıbdı. Yoldaşım da elə itkin oldu, getdi. Öldü də, itkin tayında nə səsi var, nə torağı, elə də yoldaşım getdi, itkin oldu, balası da belə pilən oldu. Cəmahət tərəfdən Xocalını aldılar mühasirəyə. Yağış kimi yağırdı. Ölən Xocalda ölürdü. Qalan bir tər özün canını qutarırdı. Gəlirdi meşəyə çıxırdı. Meşədə də hər tərəfdən aldılar mühasirəyə. Hər tərəfdən atırdılar. Ölən ölürdü. Ölməyəndə gəldi betəyinə təxil biçdi. Elə biçdi, öldürdü. Oğlunun biri Xocalı hadisəsində qaldı. Xocalının qırağında elə böyük oğlumu orada vurmuşlar. Xacı Cülnasər meydin gətirmişdi. Balaca oğlum 23 yaşında girov gedib, ondan da heç bir xəbərim yoxdur. İndi cəmaata baxırdın ki, elə meyitlər hamısı üstünə, mən özüm də 28-ci təvəllüdəm, meşə ilə gəldim. Gəldim ki, da meyitlər bir-birinin üstündə cəmaata baxırsan, biri orada ölüb, biri burada ölüb, meyidi taftalayıb gəlirdilər, heç kəs, Allah mənə dəymədi, keçdim. Vəşi, vəşilik belə insanlar, belə insan hələ yer üzündə olmayıb. Tarix boyu.
geldiler. Finiski evleri kırandan sonra bizim 5 mertebe, 3 mertebe evlerimiz vardı. Orada paltal var, padvallar vardı. Cemaat yığışmıştı. İnanırsınız. Geçtiler orada, elə kırdılar, elə kırdılar. Torpaq kimin cavanları, uşaqları, hamısını keçirdiler nizanın başına, inanın. Gözlerin, gözün, baxa baxa gözlerin çıxardılar. Baxa baxa, diri diri. İnanın, anasını koyup, anasını deyip bax, oğlunu anasının gözünün qabağında başını sivirirler. Kəsiblər başını. Kəsiblər başını. İnanın, bax, belə şeyleri elədilər, vəşilik. Da nətər qırdılar Allah'ın adına and olsun, yani inandığımız haqqı. İnsan kalmadı. Bütün o evlerin hamısını gəzdilər. Hələ odlayanı odluydular ki, odlamayanı da gəzirdilər evlərdə kimler var. Qoca arvatları gedilir, içəridə doğradılar, qoca arvatları, uşaqları. Tərpənə bilmirdilər, uşaqlar, körpə uşaqları doğradılar. Məşədi Miriş Seyidi Azərbaycan Respublikasının Zəngilan rayonundakı Albəyli kəndindənəm. Respublikanın əməkdar müəllimiyəm. 63 yaşım var. Bu müddət ərzində həmişə çalışmışam ki, dərs dediyim şagirdləri, oturub durduğum adamları həmişə beynəlmiləm tərbiyədə, həmişə qardaşlıq, azadlıq, sülh uğrunda təbliğat eləmişəm, söhbət eləmişəm. Cəmaatı həmişə bəşəriyyəti bir ahənglə döyünməyə, xalqı bir-birinə qovuşdurmağa səy göstərmişəm. Həmişə insana insan kimi baxmağı təbliğ etmişəm. Çox əsərlər oxumuşam. Oxuduğum əsərlər içərisində yaxşı surətlər, yaxşı adamlar, yaxşı obrazlar da var. Cani, qəddar obrazlara da rast gəlmişəm. Amma son zamanlar erməni qəsbikarlarının, erməni faşistlərinin törətdiyi faciələrə qədər mən heç vaxt digər millətin törətdiyi faciəyə rast gəlməmişəm. Kitablarda da oxumamışam. Mən ikinci dünya müharibəsində görmüşəm. O vaxt uşağıdım. Almanlarla Sovet İttifaqı arasında olan müharibə dövründə mənim atam da döyüşmüşdür. Onların dediklərinə görə Almanlar nə qədər qəddar xalq, qəddar millət sayısa da onlar heç vaxt körpələrə, uşaqlara, qocalara, əlillərə cəza verməyiblər. Amma ermənilər elə bir faciə yaratdılar ki, bunu bütün dünya millətləri unutmamalıdır. İnsana insan kimi yox, insana vəhşi kimi hücum etmək sanki bunların ermənilərin qanındaymış. Mən Xocalı əhvalatın eşidəndə vahimiyə düşdüm. Dedim, yəni insan da, görəsən erməni olanda nə olar? İnsan da yəni insanı doğrayar mı? İnsan da insanın gözünü çıxardar mı? İnsan da qadının namusuna toxunar mı? Qocanı öldürər mi? Həyat sübut elədi ki, ermənilər bütün bu vəhşiliklərin başında durdu. Bir çox rayonlar Qarabağ, Dağlıq Qarabağ pərdəsi altında müharibə edən ermənilər bizim torpaqlarımızı dalbadan zəbt elədilər. Dalbadan bizim cavanlarımızı qırdılar. Moskova bu kanlı eylemleri güya durdurmak için Karabağ yönetimini Azerbaycan'dan almış, 12 Ocak 1989'da merkeze bağlı bir komiteye devretmişti. Bu komite idaresinde kanlı Ermeni vahşeti devam etti. Kızıl Ordu olaylar karşısında kılını kıpırdatmıyordu. Hatta görgü tanıklarına göre Ermeni vahşetine yardımcı oluyorlardı. Erməni döyüşündə uruslar hamısı erməni döyüşündə əksəriyyə uruslar çıxır. Divindən pasportları çıxır. Deyirsən ki, axı erməni təhdid edir Qarabağ erməniləri. Qarabağda nə var ki, Qarabağ erməniləri Azərbaycandan müharibə eləsin? Qarabağ çox azdır. Qarabağda erməni azdır. Orada əksəriyyəti təşkil edən Azərbaycanlılardır. Amma digər ki, kənar yerdən rusdur, ermənidir, fransızdır, İngiltərədir, Amerikadır, nümayəndələr hamısı burada görürsən ki, hamısının nümayəndələri var. Ona silah göndərir.
edirlər. Ona müəyyən-müəyyən çatışmayan cəhətlərini təmin edirlər. 366-cı halay Rus halayıdır. O əski Xocalıda cəmaatı hamısını bütün Həsənabad deyirik, oradan gəliblər, hər tərəfdən cəmaatı mühasirəyə alıblar. Noragöv kəndi deyirik, bizlə Xocalı belə qonşu kətdir. O oradan bizə baskın elib, əskərən oradan gəlibdir. Həsənabad oradan o 366-cı polk gəlib, hər tərəfdən mühasirəyə alıblar. Türklər məhləsi deyirdik, birinci onları yandırıblar, onları qırıblar. Ermeni vahşetine Rus askeri birlikleri arka çıkıyordu. Modern Fransız-Amerikan silahları Karabağ'ın Türk köylerinde taş üstünde taş bırakmamıştı. Bugün Azerbaycan'ın dörtte biri Ermenistan'ın işgali altına girmiştir. Bütün büyük devletler ve Birleşmiş Milletler Teşkilatı bunda suç ortağıdır. Ermenistan'la Azerbaycan arasında ilan edilmemiş bir savaş sürüp gidiyor. Dünya İşgalcinin yanında yer almış. Ermenistan'a destek yağıyor. İşte Rusların Stavropol'dan gönderdikleri askeri malzemenin nakil belgesi. İşte gönderilen askeri malzemenin listeleri. Ermenilere bu kadar destek veren Rusların şimdi de diğer yüzünü görelim. Azerbaycan'da 20 Yanvar olarak tarihe geçen 20 Ocak 1990 olayları. Bu olaylar ezilmiş, haksızlığa uğramış Azerbaycan halkının sesini duyurmak için giriştiği silahsız, masum gösterilerin Kızıl Ordu tarafından kanlı bir şekilde dağıtılışının tarihidir. Ermenilerin binlerce köyü yıkıp masum insanları öldürmesine göz yuman Kızıl Ordu, Azerbaycan halkının demokratik hak arayışı karşısında aslan kesilmişti. Silahsız insanlar, öğrenciler, ilim adamları üzerine tanklar sürülerek binlercesi çiğnendi. Caddelerde yürüyen insanları makineli tüfeklerle tarayarak on binlercesini öldürdüler. Ünlü yazar Mevlüt Süleymanlı da olayların canlı tanığıydı. Benim o 20 Ocak gecesi benim kendi odamın çok yakınlığında bizim sokakta baş verdi. Ve gülleye çıktım. Ben o gülleler uçuşarak odlu od alov saça saça o karanlıkta uçuşurdu gülleler. Onda hamı deli kimi bilmirdi ne yapsın. O benim hatırımdadır ki oğlanı bir bizim bir delikanlının tank ezdi o ayaklarından. Ama onun o elleriyle tankı vururdu. Yani o ölmemişti. Ve bu çok milletin yaşaması demeyiydi bu. Ve onu Rus da görürdü, Ermeni de görürdü ki bu milleti öldürmek olmur. Onun bu 20 Ocak hadisesinin şerefli megamı bundan ibaretti benim için. Yani ölüm var ki milleti kaldırar, bayrak kim kaldırar. Ölüm var ki milleti doğrudan öldürer. Mən Azərbaycan türklərinin o şərəfli ölümü ilə mən həmişə fəxr etmişəm. İndi də fəxr edirəm. İndi cəbhələrdə də bizim elə oğlanlarımız, dəlikanlılarımız var. Bombanı bağlayır öz köksünə, sinəsinə, atılır tankın altına. Bu şimdi də var. Olay başladı bir saat bir radələrində. Saat bir, bir buçuk. Bu zamanında başladı bu hadiseler. Ona kadar bizim el radyosu deyiriz biz, güclendirici, ses güclendiricisiyle bütün mahalle gezip dışarı çıkmağı rica edirdiler ve talep edirdiler. Ki, ve sonradan aydın oldu ki bunlar daha çok kırgın, katliam, daha çok kan tökülmesi için çalışan insanlar idi. Ve o, bu sese çıkanlar da oldu. Ve hala buna kadar bizim hastanelerde yerler boşaltılmış. Bizim haberimiz yok, sonradan haberimiz oldu ki yerler boşaltılmış, hastalar çıkarılmış ve önceden, evvelceden düşünülmüş şekilde işler gedirdi. Ve bizim oraya gelen yardım, təcili yardım arabaları deyiriz, onlar ateşe tutuldu. Orada yaralananlar son katile getirildi. Bizim o zamanlar hərbi nazir
Rusya'nın Sovyetler Birliği'nin hərbi naziri Yazov, onda Bakıda idi. Onun rasiya deyiriz biz, onunla səsi tutulmuşdu, səsi alınmışdı Yazovun. Onda o əmr vermişdi ki, bir meyit, bir iz qalmasın, hepsini yox ediz. Və doğrudan da meyitlər dənizlərə töküldü. Sonra bizim buzovuna səmtlərindən dəniz yakalarında yüzlərlə meyitlər bulundu. Delikanlılarımız, oğlanlarımızın meyitləri bulundu. Bizim Kobustan semti deyiriz sınırında. Orada bu aylarda bir ay, iki ay önce 200'e kadar adamın sümükləri, kemikləri aşkara çıxdı. Və sonra bizim parlamentdə müzakirə olundu hatta. Yəni, nə qədər cəhd etdilərsə də, yenə də bunun Rus ordusu üstünü örtə bilmədi bu qanın. Bu daha da şiddəti ilə, daha da gücü ilə açıldı. Evlərin içində pəncərədən, bacadan, şüşədən bakanlar vuruldu. Bizim professor heyətimiz 3-4 kişi bir arabada Sumqayıt şəhərimizə gedərkən tank əzdi onları, üstünə maşını əzdi. Maşında öldülər bu 4 kişi. Bizim çox sayılan sayın professorlarımız idi. Benim öz düşüncəmə görə bu olay 20-si yanvar olayı bütün axıdılan kana, ağrıya, izdiraba, üzüntüyə baxılsa belə yenə şərəfli bir olaydı. Çox şərəfli bir tarix sayıram bunu. Rus komandirləri, Rus albayları dəhşət, vəhşət içində idilər ki, bu nasıl halkdır? Ölümdən deyən bu qədər qorxmamaq olur mu? Yəni bu, həmin Rus albayının söylədiyi söz. Və buna görə bu tarixi mən tək Azərbaycan türklərinin yox, bütün türklərinin şərəfli bir tarixi hesab edirəm. Bir yazar olaraq, yəni belə düşünürəm. 20 Ocaq olayları Azərbaycan için on binlərcə şəhid deməkdir. Çox acılıdır. Fakat Mevlüt Süleymanlı'nın dediği gibi çok da şereflidir. Çünkü Azerbaycanlı terör yapmadı. Suçsuz insanları öldürme yoluna gitmedi. Medenice miting meydanlarında toplanıp sesini duyurmak istedi. Şerefsizlik, bu silahsız insanları vahşicesine katletmek, tanklara çiğnetmektir. Gün geldi, Azerbaycan bağımsızlığını kazandı. Bayrak bir kez daha göndere çekildi ama acılar dinmedi. Bugün Azerbaycan'ın her yanı sürgün kampları düşergelerle dolu. Evlerini, tarlalarını, bütün mallarını geride bırakmış bu insanlar ne yer, ne içer, neyle geçinir? Kışı nasıl geçirirler? Zorluklar, çetinlikler, çetinlikler. Bir örneğini İmişli şehrinden verelim. 100.000 nüfuslu şehre 100.000 kişi daha katılmış. Vali muavini Elmira Kasımova zorlukları şöyle dile getirdi. Ben İmişli rayon icra hakimiyeti başçısının humanitar meseleleri üzrə muaviniyim. Köçkünlərin bilavəsdə məsələsindən mən baxıram. Mənim sahəmdir. Bundan başqa mənim rəhbərlik elədiyim sahələrdən biri səhiyyə, mədəniyyət, maarif bu sahələrdir. Lakin indi bu dəqiqə köçkünlər hamısı həmin məktəb, səhiyyə, mədəniyyət ocaqlarında yerləşdiyi üçün biz o məsələlər ikinci dərəcəli məsələ kimi baxırıq. Çünki rayonumuzun 101 min əhalisi var. 100 minə yaxın da rayonumuza köçkünlər pənah gətirmişlər. Demək ki, rayonun əhalisi demək olar ki, iki dəfə artmışdır. Bu köçkünlərdən bir qismi İranın Qırmızı Aypara Cəmiyyətinin xətti ilə 4 çadır şəhərciyində yerləşmişlər. Onlar bilavəsdə
İran Qırmızı Ayqara Cəmiyyəti tərəfindən təmin olunurlar. İstər tibbi, istər təhsil, istərsə də maddi cəhətdən onlar o sahədə təmin olunurlar. Qalan 64 min nəfərə yaxın köçkün isə İmişli rayonunun ayrı-ayrı məktəblərində, səhiyyə ocaqlarında, tibb müəssisələrində, mədəniyyət ocaqlarında, qatarlarda, yük vaqonlarında, digər sahələrdə yerləşmişlər. Rayonun ayrı-ayrı idarə müəssisələrində yerləşmişlər. Onların bir qismi, hansı ki, rayonun qəsəbələrində yaşayırlar. Onlar o qəsəbələrdə kənd təsərrüfatında işə cəlb olunmuşlar. Qalanları isə ayrı-ayrı rayon idarə müəssisələrində. Demək olar ki, hamısı deyil, işləyən köçkün əhalisinin haradasa 30% işlə təmin olunmuşdur. Qalanlar hələlik işlə təmin etmək qeyri-mümkündür. Bunun üçün iş yerlərimiz də yoxdur. Ayrı-ayrı humanitar təşkilatlar onlara maddi yardım göstərirlər. Lakin biz ilk köçkünləri 1988-ci ilin Şubat ayında qəbul eləmişik. Bunlar Ermənistandan Respublikamıza pənah gətirmiş qaçqınlardır. Köçkünlər isə 1991-ci ilin Əkim, Qasım, Aralıq aylarında ilk qaçqınları biz Xan kəndindən qəbul eləmişik. Ondan sonra isə Xocalı, Şuşa faciələri yəqin ki, bütün dünyaya məlumdur. Biz onları nə vəziyyətdə qəbul eləmişik. Qış aylarından bir təhər keçmişik. Müxtəlif epidemik xəstəliklər baş verib. Biz o epidemik xəstəliklərin yolunu nisbətən almışıq. Uşaqlar arasında difteriya xəstəliyi başlamışdı. BMT-nin xətti ilə biz vaksinasiya işinə başlamışıq. Birinci tura yekun vurulub. İkinci, artıq 45 gündən sonraki vaksinasiya işi başa çatmaq üzrədir. Uşaqlar arasında qışda sarılıq xəstəliyi baş vermişdi. Özə çox geniş miqyasda biz bunun qarşısını da keçicidir. Bilirsiniz ki, bu xəstəlik qarşısını nisbətən almışıq. Lakin indi qarşıda yay gəlir. Bizim İmişli rayonunun yerləşdiyi vəziyyət elədi ki, bizim rayonda yay çox həddindən artıq isti keçir. Haradasa istiliyin dərəcəsi 50 dərəcəyə çatır, 45-50 dərəcəyə. Belə şəraitdə çadır şəhərcikdə yaşamaq çox çətin məsələdir. Vaqonlarda yaşamaq həddindən artıq ağır vəziyyət törədə bilər. Hal-hazırda çadır şəhərciyində artıq ilanlar baş qaldırır. Bakıda ilan ovçularından dəvət eləmişik, gəlsinlər, o ilan məsələsini həll eləsinlər. İlan zəhərinin vurulmasına qarşı artıq biz tibbi lavazimatlar almışıq, peyvənd işi aparmaq istəyirik. Problemlərimiz həddindən artıq çoxdur. Qarşıda yay gəlir, bizdə çətinliklər gözləyir, indi bilmirik necə bu çətinliklərin qarşısını alacaq. 17 dənə tankını ha, mamamızı yalvardıq Allaha ki, bu balada qutarsın bizi Türkiyə. Türkiyə bizi balada qutar, qundaqlar ağlaşır, gəlinlər ağlaşır. Ay Allah, sən rəhm elə, ay Allah. Erməni dağıtdı, qalmadı. Qırdı körpələri qalmadı. Ay qaldı, ay qaldı. Əbi qaldı, dağıtdılar, oddadılar, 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 oddadılar. Oddadılar. Allah xudavəndə aləm, tezliklə torpağımıza qayıtarsın bizi. Yazıq, bu yağın yazın günü bu dikdirilir, mütçəyin içində qalacaq. Allah hamımızın kürəyində dursun, yerin göyün Allah'ı. Heç nə istəmirik, ancaq bizim torpağımızı görək qaytara bilmirik, onu da kömək edirik. Nəyə qalmışıq bu deyə, bax belə vaqonlarda istidir, körpələrimiz hamısı istəyir, küçələrdə, istidir, yerdə. Cabray rayonu Xoravlı kəndində. Gəldi, heç qoymadı ki, görək hər-hara. Dedi, 5 dəqiqəyə çıxırsan. Allah köməyi olsun, gənə hər nəyədi çöldə qalmışdıq, veriblər bizə. İndi güclə saxlayıram, bax bu uşaqları, körpələri. Allah ermənini kör qoysun.
bizi zülmə saldı. Zülümlə dolu anlıqlarla. Ermenistan'da insanlar sürekli kin ve nefret duygularıyla Türk düşmanı olarak yetiştirilmektedir. Bunu Ermenistan'da yaşamış Azerbaycan Türkleri şöyle dile getirdi. Büyümekte olan nesillerin, Ermeni gençlerinin, onların uşaqlıqdan başlayarak anti-Türk ruhunda tərbiyəsiydi. Və onlar bunu ön plana çəkirdilər. Onlar bütün səylərini ona həsr edirdilər ki, uşaqlar, uşaq çocuklar ilk yaşlarından başlayarak, uşaq bağçasından başlayarak, məktəbin ilk sinifindən başlayarak bunlar anti-Türk ruhunda tərbiyə olunsunlar. Bunlarda gələcəkdə Türklərə qarşı, ümumiyyətlə bütün Türklərə qarşı, ilk növbədə Türkiyə və Azərbaycan Türklərinə qarşı nifrət hissi olsun. Bu sahədə onlar, mən yenə o fikrə qayıdıram ki, çox antihumanist fəaliyyət göstərirdilər. Və gələcək ciddi konfliktlərin, gələcək ciddi qarşı durmaların əsasını yaradırdılar. Onlar uşaqlarda, gənclərdə belə bir fikir formalaşdırırdılar ki, bugünkü Türkiyə Cumhuriyyətinin azı, onun ərazisinin azı üçdə biri ermənilərindir və bu torpaqlar or Respublika qaytarılmalıdır. 1965-ci ildən başlanan onların mitinglərində bu fikirlər xüsusilə səslənirdi. Azərbaycan torpaqlarının azı yarısı onlarındır. Onlar belə fikirlər demək formalaşdırmağa və uşaqları bu ruhda tərbiyə eləməyə çalışırdılar və o uşaqları da böyüməkdə olan nəsilləri də bu yalancı fikrə, bu uydurmaya alışdırırdılar və onlarda belə bir fikir yaranırdı. Qarabağ problemi ilə bağlı ermənilərin Azərbaycan köylərində törətdikləri vəhşiliklərin kökü birdən-birə yaranmamışdır. Təbii, yıllarca bu psixoloji cəhətdən hazırlanmış erməni əskərlərinin vəhşiliklərinin bir nədəni olmalıdır. Bəncə bütün bunların həbsi yıllarca erməni aydınlarının, erməni yazarlarının, alimlərinin düşünülmüş, məqsəd yönlü istiqamətdə apardıqları tərbiyənin, təlimin nəticəsidir. Ümumiyyətlə, erməni xalqının tarixi ilə mən 20 ildir məşğul oluram və erməni tarixçilərin falsifikasiya ilə, yəni olmuş hadisələri öz xeyirlərinə şərh edən əsərləri ilə mən çoxdan tanışam. Bütün bunların hepsi onunla bağlıdır ki, ermənilərin tarixən öz devletleri olmamış, torpaqları olmamış, ama erməni xalqı bir xəyali dövlət qurmuş. Güya üç dəniz arasında bir büyük Ermənistan var imiş. Halbuki heç erməni dilində dəniz sözü yox. Belə bir söz erməni dilində yoxdur. Onlarda göl söz işlənir. Təbii, milattan öncə Tigranın vaxtında bir 30 yıl bir Ermənistan dövləti olmuş, yarım Müslüman ölkə. O da üç göl arasında olmuş. Yəni Urar, Tuvan, Sevan göl arasında. Bunu sonradan dənizə çevirmişlər. Gəlib olmuş Karadəniz, Xəzər dənizi, İran körfəzi. Yəni tarixi bu cür saxtalaşdırdıqları kimi özləri də xəyali dövlət qururlar. Və uşaqlarına, körpələrinə, çocuqlarına ilk çağlardan bunu aşılamağa çalışırlar ki, erməni xalqı böyük bir xalqdır, erməni dövləti böyük bir dövlətdir. Aslında tarixdə böyle şey olmamış. Ermeni yazarları öz eserlerinde Ermeni çocuklarına hele körpəlikdən nənni de olurken Türkiye karşı, Türk halkına karşı, Türk milletine karşı bir kin, küdrət, düşmənçilik aşılayırlar ve ömürlerinin sonuna kadar bu cür terbiye devam edir. Tabii bunun da kökü var çünkü Ermenilerin tarix boyu korktuğu, çekindiği hemşe Türk halkları olurlar. Hətta son illərdə Qarabağ olaylarından bir kaç il öncə Zor Balayan deyər bir yazar var.
Bunun bir Ocak adlı eseri çıkmıştı. Orada tam Azerbaycan halkına karşı iftiralar, Türk halkına karşı iftiralardır. Ve büyük Ermeni milletçiliği təbliğ olunan bir eserdir. Bu eseri deyək ki, Ermeni gençleri toy ederken, evlenirken o kitabı hediye kimi onlara təqdim edirdiler. Bu bir propagandadır. Hatta Yerevan şehrinde güya soyqırımıyla bağlı bir heykel yapmışlar. Toy düğün günlerinde gençler oraya aparıb orada and içirlər. Hatta xaricdən qonaqlar gələndə, rəsmi qonaqlar gələndə onları da aparırlar bu anıt qəbir kimi təqdim edirlər. Güya ki erməniləri nə vaxtsa türklər qırmışlar və bunu yad etmək üçün bu heykəli qurmuşlar. Onu da deyim ki, bu cür heykəllərin önünə devlet adamlarının getməyi de təbii ki çox mənfi bir cəhətdir. Son olarak mən bunu demək istəyirəm ki, erməni xalqı, bütün xalqlar millətini sevməlidir təbii. Milli ruh olmalıdır. Amma ermənilərdə ki bu tərbiyənin kökü ondan başlayır ki, başqa xalqlara öz millətini sevib də, amma başqa xalqlara düşmən nəzərində tərbiyə olunur ki, bunun nəticəsidir. Bu son illərdə onların törətdikləri, bu vəhşiliklərin biz şahid oluruq. Azərbaycan halkının kimsenin toprağında gözü yok. Bütün istedikleri işgal edilmiş öz vatanlarına geri dönmek, evlerine, bağlarına kavuşmak ve kimseyle kavga etmeden barış içinde yaşamak. Şimdi bizim yaşamımız bir felaket içinde değil, iki felaket içinde düşünüyorum. Zannımca birinci felaket topraklarımızın işgal edilmesi ve bu işgal tehlikesinin hele meydanda arada olması ve aradan çıkmaması. İkinci bir felaket bizim devletimizi, milletimizi, Azerbaycan'ı temsil eden ve temsil edecek kuvvelerin birlikte olmaması. Bu birliğin olmaması bizim birinci felaketimizi ortaya getirmiş, yaratmış ve bugünkü duruma çatırmış. Ama şimdi artık bu felaket, bu tehlike öyle bir ölçüye gelmiş, öyle bir çerçeveye girmiş. Bütün milletimiz, memleketimiz üzerinde büyük bir tehlike yaranmış. Kurmak istediğimiz devletimizin varlığı için tehlike yaranmış. Bunun için biz bu bütün siyasi kuvvetlerin birliğinin yaranmasına çalışmalıyız. Benim başlıca fikrim bu. Azerbaycan halkının birlik, beraberlik içinde bütün işgalcileri ülkesinden çıkaracağına, bütün zorlukları, çetinlikleri aşacağına inancımız tamdır. Azerbaycan halkı en iyi, en güzel günlere layıktır. İstikbal gönlünüzce olsun.